Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində 71 gündür ki, dinç mübarizə və mücadilə davam edir. Kəskin hava şəraiti gecə gündüz demədən aksiya iştirakçıları yenə şüarlar səsləndirir, yolun hər iki istiqamətinə yenə tələblər irəli sürür və fərqli dillərdə pankartlar qaldırırlar. Ehtirasçılar bu günü də dövlət himninin səsləndirilməsi ilə qarşıladılar. Yüksək əhval ruhiyə və əzmlə aksiyanı davam etdirən ekofəalların tələbləri isə dəyişməyib. Onlar Qarabağ İqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarının dayandırılmasını və ərazilərimizdə ekoterrora son qoyulmasını tələb edirlər. Aksiyanın keçirilməsinə baxmayaraq Xankəndi-Laçın yolu humanitar məqsədlər üçün daim açıqdır. Bu gün də ərazidən müxtəlif növ nəqliyyat vasitələrinin maneəsiz keçidi təmin olundu. Əhval ruhiyyə təbii ki, çox gözəldir. Getdikcə də əhval ruhiyyəmiz gözəlləşməyə başlayır. Bizim əzmimizi qoruyuruq, artırırıq. Tələblərimizin yerinə yetdiyi günə qədər biz burada dayanacağıq. Ekoloji cinayətlərə son verilənə qədər buradayıq. Hava şəraitindən asılı olmayaraq Rus sülh məramlıları və qızıl xat maşınları maneəsiz hərəkət edir. Aksiya günün qaranlıq saatlarında da davam etdirilir. Hava şəraitinə nəsə olmayaraq biz buradayıq. Tələblərimiz var və tələblərimiz bitərənə qədər, yerinə yetirənə qədər buradayıq. Məqsədimizə nail olana qədər biz burada aksiyamızı davam etdirəcəyik. Əhval ruhiyyəmiz həmişəki kimi yüksəkdir və burada biz yolumuzdan dönməyəcəyik, sonuna qədər bu yolda davam edəcəyik. Ərazilərimizdə qanunsuz istismara və ekoloji terrora qarşı ekofəalların təşkil etdikləri aksiya ötən il dekabrın 12-sində başlayıb. Onlar Qarabağda faydalı yataqların qanunsuz istismarına son qoyulana dək tələblərindən dönməyəcəklərini bildirirlər. Elnur Tofiq, Sehraç Azadoğlu, Rüstəm Mikayəlzadə, Ceyhun Vaqifoğlu, ATV Xəbər.